Hər kəsə salamlar dostlar. Xoş gördük sizləri kanalımızda. Bir parça ləzzət kanalımıza xoş gəldiniz. Videoya keçməzdən əvvəl kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın. Bu gün sizlər üçün beşamel sos edirəm. Beşamel sos üçün bir qazan götürürəm və kərə yağını, sulu yağ əlavə edirəm. Və daha sonra isə 3 qaşıq un əlavə edirəm. İstəsəniz azalda da bilərsiz. Mən çox etdiyim üçün çox un əlavə edirəm və 2 stəkanda süd əlavə edəcəm. Siz 1 qaşıq yarım un və 1 stəkan südlə edə bilərsiniz. Çünki mən ailədə çox insan olduğu üçün bu qədər çox edirəm. Daha sonra isə unu qovuracam. Yaxşı-yaxşı unu qovurduqdan sonra isə süd əlavə edib dayanmadan qarışdıraraq bişirəcəm. Qaynayana qədər qarışdıraraq bişiririk beşamel sousumuzu. Unumu yaxşı-yaxşı qovurduqdan sonra isə 2 stəkan süd azar-azar əlavə edib qarışdırıram. Yaxşı-yaxşı qarışdırmaq lazımdır ki, topaqlanmasın, düyünlənməsin. Və beşamel sosumuz tam qaynaya kimi mən qarışdıra-qarışdıra bişirəcəm. Əlinizi çəkməyin, yaxşı-yaxşı qarışdırın ki, düyündüyü olmasın. Və duz da əlavə edirəm. Duzum əlavə etdikdən sonra da qarışdırıb qaynamağını gözləyəcəm, qatlaşmağını gözləyəcəm. Qaynayıb qatlaşdıqdan sonra isə mən altını söndürüb ara sıra qarışdırıram ki, üzü qaymaq bağlamasın və bu qədər artıq hazırdır. Təşəkkür edirəm, kanalımıza abunə olmağı, videolarımızı bəyənməyi unutmayın.